Salam uşaqlar, hər vaxtınız xeyir, xoş gördük hər birinizi. Ümid edirəm hər biriniz yaxşısınız. Bu dərsimizdə sizlərlə şart operatorunun ikinci hissəsinə baxırıq. Keçən dərsimizdə şart operatorundan bəhs etdik, if else-dən danışdıq. If else-nin yerinə yetirmə funksiyası, yerinə yetirmə ardıcılına baxdıq. Bir neçə nümunə üzərində bunu sizlərə göstərdim. Və həmin dərsimizdə biz sizlərlə if-lə bağlı olan sadə proqramlar idi. Qurduğumuz proqramlar, hansı ki, burada bir şərtdən ibarət idi. Və həmin o bir şərtə uyğun olaraq biz addım atırdıq. Bu gün bu dərsimizdə sizlərlə if-də bir şərtlə deyil, bir neçə şərtdən ibarət olan proqramlarla qurulmasına, onların işlənməsinə baxacağıq. Buna çoxlu budaqlanma da deyilir və ya şərt daxilində şərt və ya bu formada adlandırılır ki, iç-içə iflər, yəni ifin içində if. Gəlin nümunə üzərində baxaq. Mən birinci olaraq nümunəni keçən dərsimizdə olan sadə bir formasına uyğun bir nümunə burada sizlər üçün yazacağım. Daha sonra ifin daxilində if olaraq proqramları quraq. Məsələn, A-ya 5 verirəm, B-yə 10 verirəm, C-yə 15 verirəm. Və şərt olaraq if, məsələn, deyək ki, A fərqlidir B-dən 2 nöqtə qoyuruq və aşağı enirik, ifadəmizi yazırıq. Məsələn, D bərabərdir. C üzərinə gəlinsin A. Əks halda else 2 nöqtə yazıb aşağı enirik və əks halda D bərabərdir. A üzərinə gəlinsin, burada C verdik. Burada A üzərinə gəlinsin, B verək. A üzərinə gəlinsin, B ifadəsi yerinə yetirilsin və proqramdan çıxış edirik və D-nin nəticəsini ekrana bizim üçün çap etmiş olsun. Gəlin, öncə özümüz bu proqramı təhlil eləyək, daha sonra Python-da işlənməsinə baxarıq. Deməli, burada bizə A-ya 5, B-yə 10, C-yə 15 dəyəri verilir və bizdən şərt olaraq deyilir ki, A fərqli, əgər A B-dən fərqlidirsə, bu zaman D bərabərdir A üzərinə gəlsin, C ifadəsi yerinə yetirilsin, əks halda D bərabərdir A üzərinə gəlsin, B ifadəsi yerinə yetirilmiş olsun. Burada biz baxırıq ki, bizə A-ya 5, B-yə də 10 qiyməti verilib. Bu zaman deyirik ki, A B-dən fərqlidir. Bu şərt ödənildiyinə görə biz hər qoluna enirik, yəni ifin daxilindəki ifadəyə enirik və burada baxırıq ki, bizə D bərabərdir A üzərinə gəlsin C verilib. Yəni 5-in üzərinə gəlsin 15. 5-in də üzərinə 15 gələndə burada 20 nəticəsini alırıq. Və baxırıq ki, artıq bizim burada heç bir addımımız yoxdur və ona görə proqrama çıxışa gəlirik. Baxırıq bizə buradan print D-ni bizdən istəyir və nəticə olaraq ekrana 20 nəticəsi çap etmiş olacaq. Burada print daxilində bizə nə verilməsinə ona diqqət etmək lazımdır ki, burada ola bilər ki, bizdən burada hesabladığımız ifadə nəticəsi deyil, hər hansı başqa bir nəticəni bizdən istəsin. Buna mühtədir ki, burada diqqət etmək lazımdır. Yəni, məsələn, belə bir ifadə, belə bir nəticə ola bilər ki, bizdən istəsin. Baxaq buna. Yəni, burada nə demək istədiyimi sizlərə göstərim. Baxın, burada bizdə deməli ifadələrdə bizdə D-ni istəyir. Buradan D-nin aldıqca qiyməti 20-dir.
Və burada gəlirik ki, bizdən print olaraq D-nin deyil, C-nin dəyərini bizdən istəyir. Yəni bizdə artıq 20 deyil, burada C-nin dəyəri bizdə nədir? 15. 15 nəticəsi bizim üçün ekran çap etmiş olacaq. Yəni uşaqlar, burada printin daxilində bizə nə verilirsə ona diqqət etmək lazımdır. Gəlin baxaq indi Pythonda proqramın yerinə yetirilməsinə. Mən burada indi run edəcəm. Bizdən D-ni istəyirdi. Və baxın, burada nəticədə bizim üçün 20 nəticəsini ekran çap etmiş oldu. İndi gəlin digər qurduğum proqramda, burada bizdə C-ni istəyirdi print olaraq. İndi baxın, burada bizdə baxın 15 nəticəsini ekran çap etmiş olacaq. Çap etmiş oldu. Yəni ki, uşaqlar, burada printin tərkibində bizdə nə istəyirsə ona diqqət etmək lazımdır. İndi gəlin başqa bir nümunə. Yəni burada mən if-in daxilində bir if, yəni şərt qoyacağam. Demək, burada baxırıq. Burada da yenə uşaqlar yerinə yetirilmə, yəni daha doğrusu yazılma adına diqqət etmək lazımdır. Növbəti addımda olan if bizim ifadənin sırasında, birinci ifadənin sırasında olmalıdır. Yenə if boşluq qoyuruq, şərt veririk. Məsələn, burada belə bir şərt verək. Deyək ki, D böyükdürsə C-dən 2 nöqtə qoyuruq. 2 nöqtə qoyuruq və aşağı enirik, ifadəmizi yazırıq. Və burada deyirəm C bərabərdir. C bərabərdir. D üzərinə gəlinsin B. else 2 nöqtə qoyuruq. Bu ifin də else'si uşaqlar öz sırasında yazılmalıdır. Və deyirəm C bərabərdir. Əks halda B üzərinə gəlinsin A nəticəsini ekrana çıxarsın. Və proqramdan çıxış edirik. C-nin nəticəsini istəyirəm. Gəlin indi bu proqramı təhlil edək. Daha sonra Pythonda run edib işləməsinə baxaq. Deməli, burada mən hər birinə eyni dəyərləri verirəm ki, burada fərqi nədir onu görə biləsiniz uşaqlar. Ona görə qiymətləri dəyişmirəm, bacardığım qədər şərtləri də olduğu kimi saxlamağa çalışıram. Deməli, burada bizə A-ya 5, B-yə 10, C-yə 15 dəyəri verilib və burada bizə deyilir ki, şərt olaraq əgər A B-dən fərqlidirsə, bu zaman D bərabərdir A üzərinə gəlsin C ifadəsi yerinə yetirilsin. Əks halda D bərabərdir A üzərinə gəlinsin B ifadəsi yerinə yetirilsin. Burada baxırıq ki, bizə A-ya 5, B-yə 10 qiyməti verilib və deyirik ki, 5 10-dan fərqlidirmi? Deyirik, bəli, fərqlidir. Və şərt ödənildiyinə görə həll qolunu enirik. Baxırıq burada bizə ifadə olaraq D bərabərdir A üzərinə gəlsin C ifadəsi verilib. Yəni D bərabərdir 5 üzərinə gəlsin 15. Bu da bizə verir 20. Dəyərini almış oluruq. Və burada baxırıq bizdən görürük ki, yenidən bizim burada bir şərtimiz var. Və bu dəfə bizdən şərt olaraq soruşulur. Əgər D C-dən böyüdürsə, C bərabərdir D üzərinə gəlsin B ifadəsi yerinə yetirilsin. Əks halda D bərabərdir. Əks halda C bərabərdir B üzərinə gəlsin A ifadəsi yerinə yetirilmiş olsun. Gəlin indi baxaq. D-nin dəyəri 20-dir, C-nin dəyəri 15-dir. 20 15-dən böyüdürmü? Deyirik, bəli, böyükdür. Burada da şərti yerinə şərti ödədiyi üçün baxırıq burada hər qolundakı ifadəyə. Burada bizə nə deyilir? C bərabərdir D üzərinə gəlinsin B.
Yəni C bərabərdir. D-nin dəyəri 20-dir. 20-dir. 20-nin üzərinə bizim B-nin dəyəri isə 10-dur. Bərabərdir 30. Nəticəsi almış oluruq. Gəldi indi buradan, proqramdan bizim artıq yerinə yetiriləsi heç bir şərtimiz, addımız olmadığına görə proqramdan çıxış edirik və nəticədə burada bizə, baxın uşaqlar, C-nin nəticəsini bizdən istəyir. C-nin nəticəsi olaraq bizə 30-u artıq çap etmiş olacaq. 15-i deyil. 15 dəyəri C artıq 30-u aldıqdan sonra itirmiş olur. Və C-nin yeni dəyəri 30 olduğuna görə 30 nəticəsini ekrana çap etmiş olacaq. Gəlin də proqramda bunun işlənməsinə baxaq. Bəli, nəticədə 15 nəticəsini bizim üçün ekrana çap etmiş oldu. İndi gəlin başqa bir şərt verək, başqa bir nümunə verək. Məsələn, belə bir fərqi olaraq belə bir şey əlavə edəcəm. Bütün hər bir şey olduğu kimi saxlayıram və burada əlavə olaraq bir sərbəst əlavə edəcəm. Burada deyirəm C bərabərdir. C üzərinə gəlinsin. C üzərinə gəlinsin. B nəticəsini ekrana deməli C üzərinə gəlinsin B bizim üçün hesablasın. Belə bir sərbəst əlavə elədim burada. İndi gəlin burada necə işləyir bunu təhlil edək. Burada da hər bir şey olduğu kimi saxladım. Burada sadəcə fərq olaraq burada bir sərbəst əlavə elədim. Yəni uşaqlar, biz proqramı icra eləmişik. Gəldik burada. Biz bu sərbəsti yerinə yetirməsək, bizim proqram içərisində, indi bu xırda bir proqramdır, sadə bir proqramdır. İndi olacaq ki, bizim üçün daha mürəkkəb bir proqramlar və onu yerinə yetirdik, təhlil elədik, gəldik sonda bu sərbəsti eləmədik və sərbəsti görmədik və sərbəst görmədən birbaşa proqramdan çıxış etdik. Məsələn, deyək ki, 30 nəticəsini biz çapa verdik. Bu zaman artıq bizim fərz edin ki, gördüyümüz bütün əziyyətlər hamısı hədər oldu. Burada mütləqdir ki, bizim burada sərbəstimizə diqqət etməliyik. Baxın, burada sərbəstimiz var, buna diqqət etməliyik. Gəldik buradan. Bizə nə verilir? Onları həll edirik. A fərqlidir B-dən. Deyirik ki, bəli, fərqlidir. Və buradan alırıq D bərabərdir. A üzərinə gəlsin C. A-nın qiyməti 5, C-nin qiyməti 15-dir və buradan aldıq D-nin qiyməti 20-dir. Və baxırıq, burada bizim yenə bir şərtimiz var. Və bu şərtdə mütləqdir ki, biz yerinə yetirməliyik. Burada yenə şərti ödəyir. Yəni D 20-dir, C də 15-dir. 20 15-dən böyükdür. Buna görə deyirik ki, bəli şərti ödəyir və hər qolundakı ifadəni yerinə yetiririk. Və burada hər qolundakı ifadəmiz nədir? C bərabərdir. D üzərinə gəlinsin 1. Yəni 20 C bərabərdir. D üzərinə gəlsin 20. Yəni 20 üzərinə gəlinsin. 20 üzərinə gəlsin 10 və buradan alırıq C-nin qiyməti 30-dur. Və artıq C-nin əvvəlki dəyərini itirdi və artıq yeni dəyəri olan 30 dəyərini almış oldu. Və gəlirik burada, baxırıq bizim yerinə yetiriləcək heç bir addımımız yoxdur. Proqramdan çıxışa doğru gəldik və baxırıq ki, çıxışa gəlməmişdən əvvəl bizim burada bir dənə sərbəstimiz var. Və biz bu sərbəstimizi yerinə yetirməliyik. Və buradan alırıq C bərabərdir. C üzərinə gəlinsin 1. Yəni C-nin dəyəri nədir uşaqlar? 30. 30-un üzərinə bizdən B-ni gəlməyimizi istəyir. 30-un üzərinə, yəni 10-u gəldi. Alırıq burada 40. Və baxırıq burada bizdə print 40 C verir. Üzr istəyirəm və C-nin də dəyəri 40 olduğuna görə nəticədə 40 nəticəsi bizim üçün ekran çap etmiş olacaq. Gəlin indi proqramı run edək. Burada baxaq.
və nəticədə 40 nəticəsini ekrana çap etmiş oldum. Yəni, bunu aşağıya salam. Baxın, burada 40 nəticəsini bizim üçün ekrana çap etmiş oldum. Bir də deyirəm uşaqlar, biz proqramı yerinə yetirəndən sonra sonda çıxışa gəlməmişdən əvvəl, printə biz nəticəni verməmişdən əvvəl mütləqdir ki, ondan öncə bizdə sərbəst varmı, yoxsa yoxmu, ona diqqət etməliyik. İndi gəlin belə bir nümunəyə baxaq. Bayaqdan iki nümunə if daxilində iflə bağlı nümunə verdim və burada uşaqlar hər birində şərtlər ödənildi. Əgər bizim deyək ki, ilk addımdan bizim şərtimiz ödənilmədi. Məsələn, belə bir şərt verəcəm. Deyirəm ki, A bərabərdirmi B-yə? Deyirik ki, belə bir. İndi buradan sərbəstdə qalsın. Aha. Baxın, burada belə bir xırda bir dəyişiklik elədim. Və indi burada proqramı təhlil edək. Burada baxaq indi bu necə olacaq. Deməli, A bərabərdir 5, B bərabərdir 10, C bərabərdir 15. Burada bizdən şərt olaraq soruşur. Əgər A bərabərdirsə B-yə, o zaman D bərabərdir A üzərinə gəlsin, C ifadəsi yerinə yetirilsin. Əks halda D bərabərdir A üzərinə gəlinsin, B ifadəsini yerinə yetirsin. Burada baxırıq. Bizim A-nın qiyməti 5, B-nin qiyməti 10-dur. 5 10-a bərabərdir uşaqlar. Deyirik ki, yox. Burada şərt ödənilmədi. Baxın, şərt ödənilmədiyi üçün mən artıq içərini görmürəm. Və mən birbaşa yox qoluna, ES qoluna enirəm. Və burada D bərabərdir. A üzərinə gəlinsin B ifadəsi mənə verildiyinə görə D bərabərdir. 5 üzərinə gəlinsin 10. Bu da bərabərdir 15 hesablayırıq. Və baxırıq bizim burada artıq yeni etirazı heç bir addımız yoxdur. Biz də burada gəlirik baxırıq ki, bizim bir dənə sərbəstimiz var. C bərabərdir. C üzərinə gəlsin B verilir bizə. Və burada bizə C-ni hesablasaq, bizdən nə alırıq burada? C bərabərdir. C-nin dəyər 15-dir. 15-in üzərinə biz onu gəlməliyik və alırıq burada 25. Və gəlirik burada heç bir addımımız olmadığına görə artıq printə addımlayırıq, çıxışa doğru addımlayırıq və burada baxırıq ki, bizə print D-ni bizdən istəyir. Print D-nin dəyəri nədir bizdə? 15. Və nəticədə 15 bizim üçün ekrana çap etmiş olacaq. Bir də deyirəm uşaqlar, burada birinci addımımızda şərt ödənilmədi. Şərt ödənilmədiyi üçün mən artıq ifin içindəki bizə nə qədər şərt verilirsə verilsin, fərq etməz. Burada bir şərt ola bilər, 5 şərt ola bilər, fərq etməz. Nə verilirsə bizə verilsin, artıq onları görmür və birbaşa else yox qoluna gəlir və orada bizə verilən ifadə nədirsə onu hesablayırıq. Gəlin indi proqramda run edək və proqramda baxaq. Və baxın uşaqlar, 15 nəticəsini bizim üçün ekrana çap etmiş oldu. Yenə də burada sərbəstdə bizə C-ni vermişdi. Burada da C-ni, yəni sərbəstdə ola bilərdi ki, C olmasın, burada bizə D-nin dəyərini bizdən istəsin. Yenə də hər halda biz sərbəstdə mütləqdir ki, baxmalıyıq. Və yaxud da sərbəstdə bizdə C-ni istəyərdi, çapda bizdə D-ni deyil, C-nin nəticəsini istəyərdi. Ona görə uşaqlar, sərbəstdə biz mütləq və mütləqdir ki, baxmalıyıq. İndi gəlin, proqramda yenə xırda bir dəyişiklik eləyəcəm. Deməli, burada
Belə bir şərt qoyacağım. Məsələn, A kiçikdir B verirəm. A kiçikdir B verirəm. Və burada gəlirəm. D də kiçikdir C verirəm. Kiçikdir C. Belə bir proqram qurduq. İndi gəlib bu proqramı təhlil edək. Əncə özümüz təhlil edək. Daha sonra proqramda işlənməsinə baxaq. Deməli, burada bizə A-ya 5, B-yə 10, C-yə 15 dəyəri verdi və bizdən şərt olaraq soruşur A kiçikdirmi B-dən? Əgər A B-dən kiçikdirsə, bu zaman D bərabərdir A üzərinə gəlsin C ifadəsi yerinə yetirilsin. Əks halda D bərabərdir A üzərinə gəlsin B ifadəsi yerinə yetirilmiş olsun. Baxırıq burada bizdə A-ya 5 vermişik, B-yə 10 dəyəri verilib. 5 ondan kiçikdirmi? Deyirik, bəli, kiçikdir. Şərti ödənildiyinə görə gəlirik if-in, yəni həll qolundakı ifadəyə. Burada baxırıq ki, bizə ifadədə verilir D bərabərdir A üzərinə gəlsin C. D-ni hesablayırıq. A-nın dəyəri nədir bizdə? 5. C-nin dəyəri nədir? 15. 5-in üstünə 15 gəlir, alırıq burada 20. Və daha sonra baxırıq, bizim burada növbəti bir şərtimiz var, növbəti bir addımımız var və gəlirik burada şərtimizi yoxlayırıq. Bizə buradan soruşulur, əgər D kiçikdirsə C-dən, bu zaman C bərabərdir D üzərinə gəlinsin B ifadəsi yerinə yetirilsin, əks halda C bərabərdir B üzərinə gəlinsin A ifadəsi yerinə yetirilsin. Baxırıq burada bizə D-nin qiyməti 20-dir, C-nin qiyməti 15-dir. Bizdən soruşulur, D C-dən kiçikdirmi? Yəni 20 15-dən kiçikdirmi? Deyirik ki, yox, kiçik deyil. Və burada şərt ödənilmədir. Və şərt ödənilmədiyi üçün buradakı hər qolundakı nə varsa bizdə bunu artıq görmür və birbaşa else qoluna enir. Və burada bizdən nə verilirsə onu hesablayırıq. C bərabərdir B üzərinə gəlsin A ifadəsi verilib. Deməli, B-miz nədir? 10. A-mız da nədir? 15. Onun üzərində 5-i gəlirik. Alırıq burada C-nin dəyəri 15 və C-nin artıq əvvəlki dəyəri yəni üst-üstə düşdü, amma hər halda əvvəlki dəyərini itirmiş olur. Və burada biz baxırıq, bizim addımlayacağımız heç bir addım olmadığına görə, yəni artıq yox qoluna gəldi. Yox qoluna gəldikdən sonra biz birbaşa proqramdan çıxırıq və proqramdan çıxdıqda biz baxırıq ki, bizim burada bir sərbəstimiz var. Və bizdən buradan sərbəst olaraq deyilir, C bərabərdir, C üzərinə gəlsin bir. Yəni C bərabərdir C. Yəni 15 üzərinə gəlirsin B. B-nin dəyəri nədir? 10. 15-in üzərinə 10 gəlir, alırıq burada 25. Və C-nin artıq bu 15 dəyərini də itirmiş olur və artıq yeni dəyəri 25 alır. Və gəlir burada çapa və baxırıq ki, bizdə burada print D verilib. Yəni print D. D-nin nəticəsi bizdə nə idi? Qalxırıq yuxarı, baxırıq ki, bizdə D-nin dəyəri bizdə 20-dir. Və nəticə olaraq 20 isə ekrana çap etmiş olacaq. İndi gəlin proqramda buna baxaq. Proqramda bunu run edək. Deməli, bunu mən bağlayayım. Belə, baxın, nəticədə bizim üçün 20 dəyərini ekrana çap etmiş olur. Deməli, uşaqlar şərt ödənilməyəndə də ödənilməməsinin bağlı olan nümunələri bu formada icra olunur. Yəni, bizdə şərt ödənilmirsə, proqram bu ardıcılla bu şəkildə icra olunur. Burada şərtin daxilində biz istənilən qədər şərtlər verə bilərik. Məsələn, bir də belə bir proqram quraq. Şərtin daxilində növbəti bir şərt verirəm.
Və burada əsas bizim diqqət yetirməli olduğumuz odur ki, hər ifin öz ESS-i öz sırasında olmalıdır. Belə bir şərt qoyaq. If deməli, məsələn, belə bir şey verək. B bərabərdir. Böyük bərabərdir. Məsələn, A-dan. 2 nöqtə qoyuruq, aşağı enirik. Burada bir ifadə yazırıq. Məsələn, B-yə. B bərabərdir. C üzərinə gəlinsin. Məsələn, 5 dəyərini verək. 5 ifadəsini verək. Və buradan enirik aşağıya. Bu ifin öz ESS-ni yazırıq. 2 nöqtəsini qoyub aşağı düşürük və ESS üçün bir ifadə yazırıq. Məsələn, burada verirəm ifadə olaraq A bərabərdir. B üzərinə gəlsin. Məsələn, 10 bizim üçün hesablasın. Və burada düşürəm aşağıya. Bir sərbəst əlavə edirəm. Və burada deyirəm D bərabərdir. D bərabərdir. Məsələn, B üzərinə gəlinsin. D üzərinə gəlinsin C. Və gəlin indi bu proqramı təhlil edək. İndi gəlin bu proqramı əvvəl özümüz təhlil edək. Daha sonra proqramda işlənməsinə baxaq. Deməli, burada bizə nə verilir? A-ya 5, B-yə 10, C-yə 15. Və burada bizə deyilir, əgər A kiçikdirsə B-dən, bu zaman D bərabərdir A üzərinə gəlsin C ifadəsi yerinə yetirilsin. Əks halda D bərabərdir A üzərinə gəlsin B ifadəsi yerinə yetirilsin. Birinci ifin ESS-i bu olduğuna görə bunun ESS-ini biz götürürük. Və burada bizi baxırıq. 5 A-ya 5, B-nin isə qiyməti 10-dur. 5 ondan kiçikdirmi? Deyirik, bəli, kiçikdir. Kiçikdir. Buna görə də hər qolundakı biz ifadəni yerinə yetirməliyik. Hər qolundakı ifadəmiz nədir? D bərabərdir A üzərinə gəlsin C. Yəni, D bərabərdir. A-nın qiyməti 5-dir, C-nin qiyməti 15-dir. 5-in üstünə 15 gəlir, alırıq burada 20. Bu zaman bizdən baxırıq ki, növbəti bir şərtimiz var. Növbəti addımda bizdə bir şərt var. Burada bizdən şərt olaraq soruşulur. D kiçikdirmi C-dən? Yəni 20 kiçikdirmi 15-dən? Deyirik ki, yox, kiçik deyil. Bu zaman bu şərti ödəmədiyinə görə artıq proqramın içindəki bu ifadələr nə varsa hər bir şeyi yəni görməzdən gəlir, görmür. Və gəlir yox qoluna, ES qoluna. Baxır ki, burada bizə C bərabərdir. C bərabərdir. B üzərinə gəlinsin A ifadəsi bizə verilir. B-nin qiyməti 10-dur. A-nın da qiyməti 5-dir və B-nin üzərinə, yəni 10 üzərinə 5 gəlir, alırıq burada 15. Daha sonra baxırıq, proqramdan çıxış edirik, ES qolunda. Birbaşa çıxış edirik. Gəlirik, burada bizim bir sərbəstimiz var. Sərbəst olaraq bizə belə bir ifadə verilib ki, D bərabərdir, B üzərinə gəlsin C. B-nin qiyməti nədir? 10. C-nin qiyməti nədir? Baxın, 15. İndi burada uşaqlar 15 ilə 15 ilə təsadüfən üst-üstə düşdü, amma C-nin burada əvvəlki dəyərini itirir. Onun üzərinə biz 15-i gəlirik. Alırıq buradan 25.
Daha sonra bizim növbəti bir sərbəstimiz var. Bu sərbəstlər bizə nə deyir? Deyir ki, bizdə C bərabərdir. C üzərinə gəlsin 1. C bərabərdir. C-nin dəyəri 15-dir. 15-in üzərinə biz 10 gəlirik. Yenə alırıq burada 25. Yəni təsadüfən burada D ilə C-nin qiymətləri eyni alındı. Amma hər halda bu bir təsadüfən üst-üstə düşdü. Biz burada print D-ni bizdən istəyir. Print D-nin nəticəsini, yəni 25-i bizim üçün ekrana çıxaracaq. Burada uşaqlar C-nin deyil, D-nin nəticəsi. C ilə D-nin nəticəsi üst-üstə düşdü. Eyni qiymət alındı. Amma bizdən print D-ni istəyir burada. Yəni printin içindən nə veribsə biz ona diqqət etməliyik. Onun nəticəsini ekrana çap etməliyik. Və nəticədə 25 bizim üçün ekrana çap etmiş olacaq. Gəlin indi proqramı işə salaq və nəticənə baxaq. Bəli, nəticə olaraq gördüyünüz kimi 25 nəticəsini ekrana çap etmiş oldu. Belə uşaqlar, bu iç-içə iflər, yəni şərtin daxilində şərt bu formadadır. Yəni bunların yerinə yetirilmə funksiyası, yerinə yetirilmə qaydası bu şəkildə işləyir. İstənilən sayda yenə burada hər hansı bir nümunələr biz burada daxil edib istənilən bir şərtlə, istənilən bir ölçüdə, istənilən bir həcmdə, yəni ifin daxilində istənilən sayda if verməklə biz burada müxtəlif nümunələr burada verə bilərik. Sonda yenə mahiyyət olaraq eynidir. Burada ifin əgər bizdə şərt ödənilirsə, if qolunda, yəni şərt ödənilirsə, biz daxil oluruq ifin içərisinə və orada bizə verilən ifadəni yerinə yetiririk. Və daha sonra bizdə növbəti şərt if nə verilibsə, həmin o şərtə uyğun olaraq yenə biz addım atırıq və həmin o addıma uyğun olaraq ya hər ya da bu yox qoluna doğru addımlayırıq. Əgər birinci şərtdən bizim əgər şərtimiz ödənilmirsə, bu zaman biz artıq birbaşa yox qoluna keçirik, yəni else qoluna addımlayırıq və oradakı ifadəni yerinə yetirib proqramdan çıxış edirik. Və mütləqdir ki, proqramdan çıxış etməmişdən qabaq biz printdən öncə baxırıq ki, bizim orada sərbəstimiz varmı ya yox. Əgər sərbəstimiz varsa, mütləqdir ki, sərbəsti yerinə yetirməliyik. Belə uşaqlar, bu iç-içə iflərində mahiyyəti, işləmə qaydası, işləmə funksiyası bundan ibarətdir. Proqram, yəni iç-içə iflər, iç-içə şərtlər görüb gözünüzü qorxuzmayın. Əslində, çox sadə, çox rahat bir mövzudur. Belə, bu mövzumuz da bundan ibarət idi. Hələlik uşaqlar, özünüzə yaxşı baxın. Növbəti dərsdə görüşənədək.